Fransa Azərbaycan mövqeyindən çəkilmir və onu da deyim ki, beynəlxalq aləmdə faktiki yeganə ölkədir ki, sistemli şəkildə Azərbaycan siyasətini davam etdirir. 19 sentyabrdan bu yana müəyyən yenə də Azərbaycan əleyhinə mərkəzlər açıqlamalar verdilər. Amma indi onlar da susublar, çünki dünyanın başqa problemləri var. Üstəgəl də onlara da aydın oldu ki, yəni Azərbaycan öz ərazi bütövlüyünü təmin edib. Amma Fransa Azərbaycandan əl çəkmək istəmir. Ermənidən çox ermənipərəstlik edir. Təsəvvür edin, Ermənistan bizlə sülh danışıqları aparır. Heç Ermənistan baş naziri Nikol Paşinyan belə ermənilərin Qarabağa qayıdışı haqqında heç nə demir. Fransa tutub ki, ermənilər Qarabağa qayıtmalıdır. Güya biz bunun əleyhinəyik. Biz də nə deyirik ki, qayıtsınlar, vətəndaşlığımızı qəbul etsin, istəmirlər. Və Fransa parlamentində artıq ikinci dəfə yekdilliklə Azərbaycan bu sənədinin qəbulu ondan xəbər verir ki, yəni Fransa Azərbaycan və Cənubi Qafqaz siyasətini korrektə etmək istəmir. Təsəvvür edin, parlament bir nəfəri çıxmaq şahidlə siz də qeyd etdiniz. Yekdilliklə Azərbaycan əleyhinə sənədə səs verir. Deməli, hamısı belə düşünür. Hamısı belə Azərbaycan mövqeyindədir. Və ona görə dünən bu hadisə baş verəndə mən yenə də fikirlərimi paylaşdım ki, bu artıq son il yarımda Fransa Senatının Azərbaycana qarşı ikinci belə bir sənədidir. Oxşar sənəd 2022-ci ilin noyabr ayında da Azərbaycan əleyhinə qəbul edilmişdi. Elə o da yekdilliklə qəbul olunmuşdu. Orada da Azərbaycan əleyhinə müddəalar var idi və indi il yarım keçməmiş yenidən oxşar bir sənəd qəbul edirlər. Elə mən dünən bu sənəd qəbul olunanda dərhal fikirlərimi paylaşdım və yazdım ki, biz Azərbaycan parlamenti adekvat addımlar atmalıdır. Və Total şirkətinin adını da çəkdim. Mən o aylardır onun adını çəkirəm və yazıram da. Total şirkətinin Azərbaycanın zəngin Abşeron qaz yatağında payı var. Təsəvvür edirsiniz, Afət xanım. Deməli, Total şirkəti Azərbaycan qaz yatağından gəlir əldə edir. Və bu gəlirlərin bir hissəsini də verir Fransanın büdcəsinə. Bu Fransa büdcəsi əldə edilənindən sonra Fransa da Azərbaycan əleyhinə qərarlar qəbul edir. Uyğunsuzluğu da bu. Bəzən mənə deyirlər ki, yox, Total transmilli şirkətdir, biz onu kontraktdan, müqavilədən çıxara bilmərik. Niyə çıxara bilmərik? Ən əsası bu məsələni qaldıraq. Total şirkətin özünün də böyük günahı var. Yaxşı, sən burdan Azərbaycandan pul qazanırsan. Bir dəfə müraciət edərdin öz hökumətinə, öz qanunvericilərinə ki, yəni sizin bu cür fəaliyyətiniz Fransanın böyük şirkətinə zərər vurur. Yəni, bir lobby fəaliyyəti də olmayıb Total şirkət. Demək, Totalla bağlı da biz artıq qərar verməliyik. Ona görə mən Azərbaycan Parlamentinin, Milli Məclisinin belə deyək də, bu mövqeyini tam dəstəkləyirəm, sərt mövqeydir. Qoy biz də onlara mesaj göndərək. Onlar bizə bu şəkildə mesaj göndərirlər, bizi sıxmaq istəyirlər, bizə qarşı ədalətsiz mövqe sərgilər. Biz də sözümüzü deyək ki, yaxşı, siz belə istəyirsiniz, biz sizsiz də keçinə bilərik. Bəli, Fransa şirkətlərindən bundan sonra heç bir ortaq layihəmiz olmamalıdır. Totalla bağlı da məsələyə baxmalıyıq ki, necə bu məsələ həll edək. Total rahatlıqla artıq Azərbaycandan pul qazanmamalıdır. Əsas fəlsəfəmiz bu olmalıdır. Ona görə bu bizim də ciddi mesajımızdır. Ən aşağı səviyyəyə endiririk də, belə çıxır Fransa ilə münasibətlər. Macron hər şeyi alt üst elədi. Macron və onun belə deyək də tərəfdarları. Yaxşı, bu onların seçimidirsə, bizim də seçimimiz var. Biz Fransasız da keçinə bilərik. Yəni, Avropada bizim dostlarımız da var. Fransa düşünür ki, indi öz parlamentdə Azərbaycan əleyhinə qətnamə qəbul edibsə, Avropada da Azərbaycan əleyhinə sanksiya qətnaməsi qəbul edilə bilər. Amma bu asan da olmayacaq. Düzdür, Avropa parlamentdə Azərbaycan mövqeyindədir. Amma Avropa İttifaqı icra strukturları Azərbaycanın əhəmiyyətini anlayırlar. Azərbaycanın neftinə və qazına bir sıra Avropa ölkələrinin ehtiyacı var. 9 Avropa ölkəsinin Azərbaycanın strateji sazişi var. Ona görə Fransanın ardınca digər ölkələrin gedəcəyini zənn etmirəm. Zatən Fransa 2-ci Qarabağ müharibəsi zamanı Azərbaycan əleyhinə BMT Təhlükəsizlik Şurasında 5 dəfə cəhd etdi, qətnamə qəbul olsun. Amma Azərbaycanın o Təhlükəsizlik Şurası dostları buna imkan vermədi. Buna imkan vermədi. Ona görə Fransa öz seçimini edib, biz də öz seçimimizi gərək edək. Və təbii ki, Fransanın addımları göz önündədir və bundan sonraki məsələlər necə olacaq? Əsas diqqət çəkən məqamlardan biri də Bakıda olan çağırış ondan ibarətdir ki, Konaki, Mauhinui və Korsikanın müstəqilliyi də tanınsın və sizcə Azərbaycan bunu edəcəkmi və bu Fransa ilə münasibətlərə hansı təsirini göstərəcək və Fransaya necə təsir edəcək? İstəyərdim bu məsələyə də fikirlərinizi öyrənək.
Bu məsələdə biraz diqqətli olmalıyıq. Düzdür, Fransa bizə etdiklərini biz də güclü effektini ona qarşılığını veririk. Amma tutaq ki, Korsika müstəqilin tanınması biraz bu mübahisə predmetidir. Əvvəlcə soruşmaq lazımdır ki, Korsika'da yaşayanlar özləri müstəqillik istəyirmi? Yəni, burada biraz diqqətli olmalıyıq. Yəni, demirəm çəkinək Fransa'da, amma belə məsələlərdə diqqətli olmalıyıq. Əlbəttə, Fransa kolonial siyasətini ifşa etməli. Zaten Azərbaycan qoşulmayanlar hərəkatına sədrliyi dövründə bir Bakı təşəbbüsü yarattı. Nə idi bu Bakı təşəbbüsü? Fransanın kolonial siyasətini tənqid edənlərin qrupunu formalaşdırdı və Bakıda görüşləri təşkil etdi. Bu təşəbbüs davam edəcək. Amma tutaq ki, hansısa koloniya müstəqilliyini tanıma, yəni o koloniya əvvəl özü-öz müstəqilliyini tələb etməlidir ki, ondan sonra biz ona dəstək verək. Bu biraz diqqət tələb edən mövzudur. Burada tələsməyək. Amma o başqa məsələ ki, Bakı təşəbbüsünü davam etdirməli. Fransanın kolonial siyasətini keçmişdə törətdiyi qətliamları Əlcəzair və digər Afrika respublikalarını bəli ifşa etməli. Bu siyasətimiz bəli davam etməlidir.